Biraz yağış yağıb, saat 9:02-dir, heç kim yoxdur. Alo, Gülzar, hardasız? Biraz yağış yağıb Gülzar, insafınız olsun. 6-dan astanovkada dayanmısan. Gülzar, bunlar necə ucuz bəhanələrdir. Bax mən rəhbərəm. İşə gəlməyə bilərdim də. Yo, bir dəqiqə, sözümü kəsmə. İşə gəlməyə bilərdim mən. Rəhbərəm də, ha? Ha, gəlməyə bilərdim, ha? Gəlmişəm. Maşını da bilirsən ki, köhnə, cırıq cındır bir dənə maşındır. 2023-cü ilin maşınıdır. Balaca bir dənə maşındır. Minmişəm ona, bax gəlmişəm. Mən eləyə bilirəmsə, sən niyə eləyə bilmirsən, hə Gülzar? Hamınıza da ayıb olsun. Bilirdiniz ki, sabah yağış yağacaq, gələ bilməyəcəydiniz. Ofisdə yatardınız. Qrupumuz WhatsApp qrupu Göylərdən Uca ailəsi. Əziz Göylərdən Uca ailəsi. Bu gün işə gecikən hamının maaşından kəsiləcək. Xahiş edirəm, bir daha belə hallar yaşanmasın. Hələ gözləyin, hamınızın tualet fasiləsindən də kəsəcəm. Ay, gedim işimin başına.